Ümumiyyətlə, ağıl olmayan yerdə həqiqi eşqdən söhbət açmaq mümkün deyil. Ağıl və eşq bir qəpiyin iki tərəfinə bənziyir. Bir qəpiyin iki tərəfi. Bir tərəfi olmasa, o qəpiy saxtadır. İki tərəfi də olmasa, o qəpiy saxtadır. Ağıl eşqin arxa planıdır. İnsanı aşiq eləyən ağıldır. Bir insanda əgər ağıl yoxdursa, eşqdən söhbət açmaq qeyri-mümkündür. Hələ ağıllı insan aşiq insandır. Eşq və ağıl insana verilən böyük neymətdir, olduqca böyük neymətdir. Eşq və ağıl insanın fitri xüsusiyyətləridir. Bu elə bir xüsusiyyətdir, bu eşq heyvanda yoxdur belə bir şey. Ola bilər heyvanda balasına qarşı sevgi görərsiniz, o onun təbiətindən qaynaqlanır. İnstinktdir, o özü ağılla düşünüb sevmir o balasını. Allah ona görə bunun təbiətində o isteği qoyub ki, bu nəsil davam eləsin, heyvan nəsli davam eləsin. İnsanı heyvandan ayıran cəhətlərdən biridir bu eşq.